Salam dəyərli Trend TV izləyiciləri, müsahibimiz Gənclər Fondunun rəhbəri Fərid Cəfərovdur. Salam Fərid müəllim. Salam. Hoş gördük sizi. Hoş geldiniz. Azərbaycan gənclərinin 25-ci il dönümü idi və bununla əlaqədar möhtərəm cənab prezidentin gənclərlə bir görüşü oldu. Çox möhtəşəm bir forum keçirildi. Mən istərdim ki, forumda iştirak edən Gənclər Fondunun rəhbəri kimi hansı təəssüratlarınız oldu? Forumu necə qiymətləndirirsiniz? Təşəkkür edirəm. Bəli, əlbəttə 25 illiklə əlaqədar bir qədər fərqli formatda bir tədbir oldu. Bilirik ki, 25 il öncə Ulu Öndər Heydər Əliyev tərəfindən Azərbaycanda Gənclər Günü təsis edilmişdir. Və əslində Azərbaycan bu mənada, bunu da qeyd etmək lazımdır ki, bir çox ölkələrdən, xüsusilə Avropa ölkələrindən, hətta beynəlxalq miqyasda BMT-dən belə öncə gənclərə münasibətdə belə bir günü təsis etmişdir. Və 2 fevral tarixində 25 illiklə qədər cənab prezidentin görüşü, forumu kifayət qədər fikirləşirəm ki, həm gənclər üçün, həm gənclər təşkilatları, həm gənclər sayəsində çalışan bütün qurumlar üçün yeni bir yol xəritəsinin, yeni bir baxışın yaranmasına şərait yaratdı, rəvac verdi. Həmçinin görüşün özünün xüsusi bir ab havası var idi, Sayın müəllim. Çox emosional, çox səmimi və hətta protokolsuz bir ortamda cənab prezident, səhv etmirəmsə, 3 saada yaxın gənclərimizin onlarla sualını cavablandırdı və sualları cavablandırarkən təbii ki, öz tövsiyələrini də, öz məsləhətlərini də gənclərə verdi. Dövlət qurumlarına yönəlik tapşırıqlar özündə əks olundu və xüsusi bir məqamı da qeyd etmək lazımdır, əgər ümumi forum haqqında danışırıqsa. Forumda Azərbaycan gəncliyinin demək olar ki, bütün kateqoriyaları təmsil olunmuşdu. Burada həm tələbə gənclərimiz var idi, həm könüllü gənclərimiz, həm gənclər təşkilatları rəhbərləri, regionlardan olan gənclərimiz var idi, vətən müharibəsi iştirakçısı gənc qazilərimiz var idi, fiziki məhdudiyyətli gənclərimiz var idi və bir növ inklüziv bir Azərbaycan gəncliyi dövlət başçısı ilə səmimi ortamda təmasda oldu. Danılmaz bir faktor ki, bugün Azərbaycan gəncliyi vətənpərvərdir, biliklidir, savadlıdır, öz dövlətinə və dövlətçiliyinə sadiqdir. Və bir məsələni də xüsusi vurğulamaq lazımdır ki, bugün Azərbaycan gəncliyi, bu qəhrəman, qalib ölkənin gəncliyi başını uca tutur, alnı açıq gəzir. Çünki biz qalib ölkənin vətəndaşlarıyıq və əlbəttə ki, bu gənclik Prezident İlham Əliyevin hakimiyyəti illərində yetişib və xüsusilə də cənab prezident də bunu vurğuluyor ki, belə bir vətənpərvər gənclik yetişdi və Qarabağın torpaqlarımızın işğaldan azad edilməsində xüsusi rol oynadı. Həssas bir məqamdır. Əslində vurğuladığınız məsələ dövlət başçısı tərəfindən də bir neçə dəfə səsləndirilib ki, Azərbaycan gəncliyi vətən müharibəsində qazanılan qələbədə xüsusi missiyanı, xüsusi bir rol oynamışdı. Bunu cənab prezident Şuşada cıdır düzündə qeyd etmişdir. Və çıxışlarında da cənab prezident indiki gəncliyin onun hakimiyyəti dövründə yetişən gəncliyi olduğunu da qeyd etmişdir. 2 fevral tarixindəki görüşdə cənab prezident yeni bir tez istədi, Sayın müəllim, ki, vətən müharibəsindəki qələbədə gənclərin rolu həlledici olmuşdur. Və mən düşünürəm ki, Azərbaycan gəncliyinə, müasir Azərbaycan gəncliyinə verilən ən yüksək və dəqiq qiymət məsələ bu tez istə öz əksini tapmışdır. Həmçinin xüsusi qeyd olunmalıdır ki, bu gənclik daha çox vətənpərvər ruhda, milli mənəvi dəyərlərə bağlı, sizin təbirinizə desək, yetişən gəncliyidir. Və bu gənclik vətən müharibəsində göstərdiyi qəhrəmanlıqda xüsusi məqam ondan ibarətdir ki, əslində bu gənclik heç o diyarları, o yerləri görməyən gəncliyidir. Yəni, onlar işğal olunan dövrdə ümumiyyətlə ya həyatda olmayan, ya çox az yaşlı olan insanlar idi ki, buna baxmayaraq, cənab prezidentin həyata keçirdiyi dövlət gənclər siyasətinin bir növ budur, həm də uğurudur. Çünki dövlət başçısının milli gənclər siyasətinin əsas rol, əsas ana xətt məsələ gənclərin vətənpərvər ruhda yetişməsidir. Bu baxımdan müəyyən mənada həm də gənclər siyasətinin bu funksiyanı, bu vəzifəni həyata öz öhdəsindən gəldiyini də qeyd etmək olar. Cənab prezidentin gənclərlə görüşündə o suallara cavablandırması çoxşaxəli fəaliyyət istiqamətlərini işıqlandırırdı, Azərbaycan dövlətinin siyasətini, gələcəyə baxışını, qarşımızda duran hədəfləri prezidentimiz bənd-bənd
gənclər qarşısında sadaladı. Əsas məqamlardan birisi oldu ki, məlumdur bugün müasirləşən dünyada müəyyən çağırıqçılar var, mənfi tendensiyalar var, gənclərin mənfi yollara istiqamətləndirilməsi ilə bağlı xarici təhdidlər var. Amma Azərbaycan gəncliyi bu illər ərzində düzgün olmayan yola istiqamətlənmədi. Böyük əksər gəncliyimizin əksəriyyəti Azərbaycan dövlətinə, dövlətçiliyinə və milli maraqlara xidmət edən siyasət istiqamətində öz fəaliyyətini davam etdirib. Azərbaycan gəncliyi həm vətən müharibəsində, digər məsələlərdə həmişə cəmiyyətin aparıcı lokomotiv qüvvəsi olub. Ancaq bütün dünyada olduğu kimi ölkəmizdə də gənclik həm də salimən həssas kateqoriyadır. Yəni bu cür sizin qeyd etdiyiniz təhdidlərə daha çox, daha zəif olan kateqoriya kimi nəzərə alınır və bu baxımdan xaricdən olan bu hücumlarda da əsas hədəf kimi məsələ gəncləri götürürlər və gəncliyə hədəflənən bu hücumlarda ən əsas məqsəd həmən gənclərin milli kimliyinin, milli mənəvi dəyərlərə bağlılığının, öz tarixini, öz adət-ənənələrini unutdurmaq və cənab prezident də bunu qeyd etdi, kosmopolit adı altında və yaxud da digər demək, bəzəkli adlar altında süslənmiş layihələr vasitəsilə gənclərimizə təsir etmək, ümumiyyətlə Azərbaycanda mövcud olan bu cəmiyyətdə mövcud olan inklüzivliyi, tolerantlığı, multikulturalizmi bir növ bu ənənələri dağıtmağa yönəlmişdir. Ancaq sizin də bildirdiyiniz kimi, bəli, son illərdə bu hücumlara baxmayaraq, ki bunlar həm sosial şəbəkələr vasitəsilə olunur, həm bəzən layihələr vasitəsindən olunur, gəncliyimiz kifayət qədər dövlətinə, vətəninə, dövlətçiliyinə və adət-ənənələrinə bağlı olduğunu sübut etmişdir. Bunu yalnız vətən müharibəsi ilə mən qeyd etməzdim. Eyni zamanda dövlətimiz üçün taley yüklü dövrdə, COVID-19 pandemiyası mübarizədə də biz gənclərimizin həm paytaxt, həm regionlarda necə fəal şəkildə dövlət qurumları ilə çiyin-çiyinə bu mübarizənin ön xəttində olduğunu gördük. Eyni zamanda gənclərimizin digər gənclər arasında təbliğatın maarifləndirmənin aparılmasında biz Gənclər Fondu ilə bunu, fondu olaraq bunu yaxından görə bilirik ki, bunun da şahidi ola bilirik. Eyni zamanda qeyd olunmalıdır ki, sosial şəbəkələr əslində Azərbaycan təbliğatını, Azərbaycan həqiqətlərinin beynəlxalq ictimaiyyətə çatdırılması üçün bir vasitə olduğu kimi də həmçinin də müəyyən mənada gənclərimiz üçün bu cür təhdidlərə, hücumlara, hücumlar üçün istifadə olan bir vasitə, bir platformada ola bilər. Azərbaycan gəncliyi daim milli maraqlarımızı qorumalıdır, Azərbaycanın müstəqilliyini, dövlət maraqlarını. Ümumiyyətlə, Prezident İlham Əliyevin fəaliyyəti boyunca ən əsas ön yerdə gedən məsələlərdən biri Azərbaycan dövlətinin və milli maraqlarının qorunması olub və son illər aparılan bütün siyasət, o cümlədən gənclər siyasəti də bunun bariz nümunəsidir. Gənclərimiz də əlbəttə ki, bu tezislərdən, bu çağırışlardan bəhrələnməlidir və gələcəyə yeni hədəflərlə Azərbaycan dövlətinin maraqlarını istər ölkə daxilində, istər ölkə xaricində qorumalıdır və bu maraqların keşiyində dayanmalıdır. Elədir Sayın Əmim və çox maraqlı məqam o idi ki, əslində suallardan birincisi, səhv etmirəmsə elə birinci sual məsələ gənclərin hansı ruhda, hansı dəyərlər əsasında yetişməsi ilə bağlıydı. Və cənab prezident orada gənclərin xüsusi diqqət yetirməli olduğu bütün milli mənəvi dəyərləri sadaladı. Hətta Azərbaycan tarixini, ədəbiyyatını, ana dilimizi, adət-ənənələrimizi yaxından öyrənməli, mənimsəməli və bunlara riayət etməli olduğunu bildirdi. Və hətta digər suallarda belə, saymam çox maraqlı idi ki, cənab prezident bir neçə dəfə yenidən gənclərimizin dövlətə və dövlətimizə, milli mənəvdərimizə bağlılığınla bağlı məsələlərə toxundu. Bəli, dövlət gənclər siyasətində bu ana xətti təşkil edir. Yalnız Gənclər Fondu deyil, digər dövlət qurumları, hətta birbaşa gənclərlə məşğul olmayan, məsul olmayan dövlət qurumları belə öz fəaliyyətində, gənclərlə fəaliyyətində bu istiqamətə xüsusi istinad edirlər. Azərbaycan Prezidentinin apardığı bu gənclər siyasətinə daim Heydər Əliyev fondu da xüsusi töhfəsini verib və öz dəstəyini göstərib. Bilirik ki, Heydər Əliyev fondunun regional inkişaf ictimai birliyi var və orada da gənclər təmsil olunurlar. Onların da fəaliyyətini qənaətbəxş hesab etmək olar və prezidentlə görüşdə həmən gənclərin də fəallığını biz gördük. Bəli, əlbəttə Azərbaycanda bir çox sahələrdə gənclərin könüllü olaraq, ictimai əsaslarla dövlətə dəstəyi bir çox məqamlarda hətta deyə bilərik ki, həll edici
rol oynuyor. Bu baxımdan son dövrlərdə Regional İnkişaf İctimai Birliyinin xüsusilə regionlarda fəaliyyəti vətəndaşlara dəstəyi və bu fəaliyyəti gənclərin böyük şəkildə cəlb olunması təbii ki, xüsusi sevindirici haldır. Və həmən görüşdə də səhv etmirəmsə, RİB təmsilçisi tərəfindən sual verildi. Hətta bu fəaliyyətə cəlb olmuş gənclərdən biri prezident mükafatı ilə də təltif olmuş oldu. Ümumiyyətlə, gənclərimizin ictimai birliklər vasitəsilə, gənclər hərəkatları, könüllü təşkilatları vasitəsilə bu fəaliyyətlərə cəlb olunması son dövrlərdə bir növ, deyə bilərik ki, xüsusi bir trendə çevrilmişdir, xüsusi bir ənənəyə çevrilmişdir və yalnız paytaxtda yaşayan yox, regionlarda yaşayan gənclərimizlə elə fondun Gənclər İnkişaf və Kariyer Mərkəzinin nümayəndəlikləri vasitəsilə ki, bilirsiniz, cənab prezident tərəfindən 2019-cu ildə belə bir tapşırıq verilmişdir və artıq 55 regionda bu nümayəndəliklər fəaliyyət göstərir ki, bu nümayəndəliklər vasitəsilə də gənclərimizin biz nə qədər bu fəaliyyətlərə həvəsli və maraqlı olduğunu görürük. Fərman, Gənclər Fondunun rəhbəri kimi qarşıda duran hədəfləri mən istərdim, siz vurğulayasınız. Nələr planlaşdırılır, nələr düşünürsünüz? Ümumiyyətlə, gənclərin inkişafı ilə bağlı, Azərbaycan gəncliyinin müasir dünyaya inteqrasiyası ilə bağlı. Qarşıda hansı hədəflər var? Çox sağ olun, çox yaxşı sualdır əslində. Təbii ki, gənclər siyasəti digər siyasətlərindən, digər sahələrdən xüsusi fərqləndirən məqamlarından biri olur ki, bu sahədəki fəaliyyətlər daha çox orta və qısa müddətli planlaşdırma ilə ilişkidir. Çünki siyasət dəyişkəndir və bu siyasət həyata keçirən qurumla fəaliyyətində həmişə çevik olmağa çalışmalıdır. Çünki gənclərin qarşılaşdığı çağırışlar hər il demək olar ki, dəyişir. Və yaxın illər üçün, 2022 və 2023-cü il üçün Gənclər Fondunun fəaliyyətində əsas iki istiqamət var. Birinci istiqamət ənənə fəaliyyətin qorunmasıdır. Ki, burada gənclərin təşəbbüskarlığının artırılması, gənclərin vətənpərvər milli mənəvi dəyərlərə uyğun şəkildə yetişməsi üçün layihələrin həyata keçirilməsi, ölkədə fəaliyyət göstərən gənclər təşkilatlarının potensialının artırılması, regionlarda yaşayan gənclərimizə əlavə dəstək alətlərinin təqdim olunması və ötən ildən artıq başladığımız ucqar kəndlərdə olan gənclərimizə gənclər siyasətinin imkan və xidmətlərinin çatdırılmasıdır. Bununla yanaşı yeni istiqamətlərdə fond tərəfindən həyata keçirilməsi nəzərdə tutulur. Bunlar ilk növbədə gənclərin məşğulluğu ilə bağlı, digər dövlət qurumları ilə yanaşı 20 yaşlı layihələrin həyata keçirilməsi, davam etdirilməsi, yenilərinin başlanılması ki, burada əsas hədəf kateqoriyada məhz elə yeni məzun olan gənclər, iş təcrübəsi olmayan gənclər və regionlarda yaşayan gənclər, eyni zamanda həssas ailələrdən olan gənclərimizdir. Digər istiqamətimiz gənclərimizin beynəlxalq təmsilçiliyi. Son illər pandemiya ilə əlaqədar bu fəaliyyətə bir qədər məhdudlaşma qoyulmuşdur. Gənclərin beynəlxalq təşkilatlarda təcrübə keçməsi, tədbirlərdə ölkəmizi təmsil etməsi və təbii ki, gənclərimizin innovativ fəaliyyətinə xüsusi dəstəyin verilməsidir. Və bir məsələ də var, cənab prezidentin gənclərlə görüşündə də gənclər tərəfindən səslənən məsələlərdən biri və cənab prezidentin tövsiyələri əsasında yeni platformaların, xüsusilə istedadlı gənclərimizin istedadını, potensialını realizə etməsi üçün yeni platformaların təsis edilməsi və cənab prezidentin bir neçə dəfə qeyd etdiyi məsələ və müsbət qarşıladığı məsələ gənclərin təşkilatlanması və müxtəlif fəaliyyətlərə cəlb olunmasına dəstək verilməsi ilə bağlıdır. Təşəkkür edirəm Fərid müəllim. Azərbaycan prezidentinin yetişdirdiyi qalib gəncliyi bir daha təbrik edirik və sizə növbəti işlərinizdə uğurlar arzulayırıq. Çox sağ olun, təşəkkür edirik. Minnətdarım. Xatırladıram ki, Trend TV-nin suallarını Gənclər Fondunun rəhbəri Fərid Cəfərov cavablandırdı. Salamat qalın.